Mayın 21-də Ukrayna prezidenti Volodimir Zelenskinin 5 illik qanuni səlahiyyət müddəti başa çatır. Hazırda müharibə fonunda Ukrayna və region ictimai sektorunda bu məsələ ciddi müzakirə olunur. Zelenskinin prezidentlik müddəti başa çatsa da, artıq 2 ildən çoxdur ölkədə gedən geniş miqyaslı müharibə səbəbindən Ukrayna konstitusiyanın tələbinə görə seçkilərin keçirilməsini məqbul saymır. Məhz buna görə də bu ilin martında gözlənilən prezident seçkiləri təxirə salınıb. Lakin Konstitusiya Məhkəməsinin məsələ ilə bağlı ictimaiyyətə məlumat verməməsi qeyd olunan müzakirələri daha da qızışdırıb. Konstitusiya Ukrayna sədərcət очень чёткое положение. Ukrayna Konstitusiyasında çox aydın şəkildə göstərilir ki, hərbi rejim vaxtı heç bir seçki keçirilə bilməz. Bu seçkilərin keçirilməsi heç praktik olaraq da mümkün deyil. Ukraynalıların çoxu indi döyüşür və necə ola bilər ki, ordu səngərdə oturub hansısa seçkilərə səs versin? Bu sual bugün cavabsız qalır. Əlbəttə, Rusiya təbliğat maşını bizə qarşı bütün psixoloji rıçaqlardan istifadə edəcək, amma gəlin açıq danışaq. Bugün hazırki şərtlərdə Ukrayna prezidentinin reytingi kifayət qədər yüksəkdir. Ali baş komandan kimi nəzərdə tuturam. Bizim hazırda xarici düşmənimiz birdir və o bəllidir. Hansı ki, biz onunla vuruşuruq. Amma daxili düşmənlərimiz də kifayət qədərdir. Bizə daxili siyasi parçalanma, siyasi müharibə lazım deyil. Biz demokratiyaya doğru qayıdacağıq. И сегодня все проукраинские силы, в том числе оппозиционные. На сегодняшний день разговоры о так называемой нелегитимности. Son günlər Ukrayna prezidentinin qeyri-legitimliyinlə bağlı informasiyaların yayılması, şayələrin genişlənməsi Rusiya təbliğat maşınından qaynaqlanır. Bu həm də Rusiya meyilli informasiya mənbələrində qabardılar. Onlar həm Qərbdə, həm də Ukraynada bunu yaya bilirlər. Bu növbəti informasiya hücumunun tərkib hissəsidir. Ukraynada da bəziləri bunu anlamadan aloflandırırlar. Onlar sadəcə başa düşmürlər ki, müharibə rejimində istisnalar var. Beynəlxalq hüququn təminatçıları, Ukraynanın tərəfdaşları bu aspektdən prezidentin legitimliyini dəstəkləyir. Hansı ki, bütün siyasi iyerarxiya, ordu da indi məhz bu prezidentin rəhbərliyi altında fəaliyyət göstərir. Ona görə də ölkə başçısının legitimliyini şübhə altına almaq, bütün sistemi şübhə altına almaqdır. Qeyd edək ki, hazırda Ukraynadakı müharibə özünün növbəti gərgin mərhələsini yaşayır.